Ermənistanda hərbi xidmətə çağırılan və Qarabağa xidmətə göndərilən hərbiçilərin xidmət müddətinin başa çatmasına bir neçə gün qalmış təcili olaraq tərxis edilirlər. Bunu Ermənistan parlamentinin deputatı Tigran Abramyan öz Facebook səhifəsində yazıb. Abramyanın sözlərinə görə Ermənistan ərazisindən Qarabağa hərbi çağırış sonuncu dəfə 2020-ci ilin iyul-avqust ayında keçirilib. 44 günlü müharibə həmçinin 2021-ci ilin qışında Ermənistandan Qarabağa çağırışı göndərilməyib. Stat 2 il əvvəl Ermənistandan hərbi xidmətə çağırılan çağırışçıların Qarabağdakı son qrupu 2022-ci ilin avqustunda tərxis olunmalı idi. Lakin görünür, Azərbaycanın tələbi ilə tərxis prosesi daha tez həyata keçirilib. Statın sonu.